bugün Azərbaycan üçün əhəmiyyətli oyunlardan biri olan Qarabağın Arsenalla oyununu izləyəcək və bu oyun əsas əhəmiyyəti ondan ibarətdir ki, Qarabağ artıq 2-ci mövsüm ki, Çempion Liqasında üzləşir və xalqın buradakı əsasən Azərbaycan əhalisinin bu oyun haqqında fikirlərini öyrənməyə gəlmişik. Bakıda keçiriləcək Qarabağ və Arsenal oyunu üçün artıq hər şey hazırdır. Hətta oyun üçün bütün biletlər satılıb. Koroğlu metro stansiyasının çıxışında böyük izdiham var. Deməli, Arsenalla müqayisədə bizim komanda demək olar ki, zəifdir, amma Qarabağ bu yerə gəlsə, deməli, Arsenal da keçə bilər. Hal-hazırda Arsenal demək olar ki, əsas heyət oyuncularını gətirməyib, amma bu Arsenalın zəif olduğu demək deyil. Yəni, Arsenal dünyada tanınmış bir komandadır. Buna baxmayaraq, biz Qarabağa inanırıq, ona görə bugün buradayıq. İnşallah qələbə ilə buradan çıxarıq. Ən deməli, təhlükəli vəziyyət yarana bilər. Qarabağ ilk 15-20 dəqiqədə qarşısında gol buraxsa çox təhlükəli vəziyyətə düşəcək. Çünki Arsenal kimi komandaya geri dönüş eləmək demək olar ki, mümkün deyil. Və rəqib çox güclüdür. Deməli, Tottenham kimi, Manchester kimi, Manchester City kimi komandalarla oynayan, hər həftə bunlarla oynayan bir komandadır. İndi 65 min, 70 min azərkeşin qarşısında oynamaq onlar üçün çox asandı, çünki çox görürlər. Amma yenə də indi bacardığımız qədər çox dəstək olmalıyıq ki, komandamız bu oyunda uğurlu çıxış eləyə bilsin. Tüm tədbirlər görülüb. Polislər də ərazini nəzarət altına alıblar. Komandamızın peşəkarlığı Arsenalla müqayisədə daha azdır. Amma komandaya inam hələ də var. İstənilən nəticəyə rəğmən Qarabağı dəstəkləyirik.